Muambə informasiya proqramının bu gün 55 yaşı tamam oldu. Gürcüstan televiziyasının informasiya xidmətinin bu adı 1968-ci ilin yanvarın 4-də yaradılıb. Adın ideyası informasiya baş redaksiyasına rəhbərlik edən Tamaz Khomerikə məxsusdur. Bundan əvvəl 1959-cu ildə efirdə yayımlanan ilk xəbər buraxılışı ən son xəbərlər adlanırdı. Muambə televiziyanın təsis edilməsindən 10 il sonra gündəli çayıma başladı. İllərlə birlikdə diktatorlar və aparıcılar dəyişdi. Muambə illər ərzində ölkədə önü informasiya mənbəyi olaraq qalırdı. Arxivimizdə qorunan nadir kadrlar arasında Muamminin operatorları tərəfindən lentə alınmış milli hərəcat, müstəqilliyin ilkləri, Abxaziya müharibəsi və yaxın tarixin digər mühüm hadisələri mövcuddur. Bu gün informasiya proqramı müasir studiyadan canlı yayımlanır. İnformasiya xidməti məlumat mübadiləsini bir rəcav platformada, televiziyada, radio və veb səhifədə həyata keçirir. İctimai yayımçının media məhsulları etnik azlıqların dillərinə tərcümə olunur. 4 yanvar Ümumi Gürcüstanın Katolikos Patriarxı 2 İlyanın doğum günüdür. Gürcüstan Ortodoks Kilsəsinin rəhbəri, Ümumi Gürcüstanın Katolikos Patriarxı Mtsheta Tbilisi və Tsxum Abxaziya və Pitsvinta episkopu 2 İlyanın anadan olmasından 90 il ötür 1977-ci ilin dekabrın 23-də Sioni məbədində keçirilən 12-ci cilsə yığıncağında o zamançı Tsxum Abxaziya metropoliti Yeçtiliçlə Katolikos Patriarx seçilib. Həmin ilin dekabrın 25-də Sveti Tsxoveli məbədində pa yarğın taxta çıxma mərasimi keçirilib. Gürcüstanda Sovet dövründən qalma kilsə monastırlarının bərpası və tikintisi, Gürcüstan Ortodoks kilsəsinin avtokefaliyasının bərpası, dini məktəblərin və gimnaziyaların açılması, yeparxiyalara mömmîn və dini şəxslərin sayının artırılması, beynəlxalq əlaqələrin dərinləşdirilməsi, bir sıra mühüm nəşrlər və elmi təhsil təşəbbüsləri II. İlyanın adı ilə bağlıdır. 1990-cı ildə Dünya Patriarxlığı tərəfindən Gürcüstan kilsəsinin avtokefaliyasının tanınması II. İlyanın adıçılığında xüsusi yer tutur. 2-ci İlya 20-dən çox ikona yaradı. Bunların arasında Müqəddəs Üçlük xüsusi ilə seçilir. Onun xeyr duası ilə müasir gürcü dilində İncil çoxsaylı teoloji toplular, broşyuralar və kitablar nəşr olunub. 2-ci İlyanın 90 illik jubileyi ilə əlaqədar bu gün Tbilisi Opera və Balet Teatrında axşam saat 20.30-da başlayacaq təntənəli konsert keçiriləcək. 1-ci kanal təntənəli konserti canlı efirdə təqdim edəcək. Gürcüstan prezidenti Salome Zurabishvili Gürcüstanın katolikos patriarxı 2-ci İryanı il, 90 illik yubileyi münasibəti ilə təbrik edir. Öz adımdan və Gürcüstanın hər bir vətəndaşı adından sizə 90 illik yubileyiniz münasibəti ilə təbrik edirəm. Arzu edirəm ki, Gürcüstanın Rəbbinin lütfü ilə daha uzun illər Gürcüstan Kilsəsinin başında dayanasınız deyə prezidentin təbrik məktubunda deyilir. Gürcüstanın baş naziri, patriarxı 90 illik jubiley münasibəti ilə təbrik edib. Xüsusi hörmət və sevgilə Gürcüstanın Katolikoz patriarxı, sevimli və qürurlu ruhani liderimiz İkinci İlyana doğum günü münasibəti ilə təbrik etmək istəyirəm. Onun xalq və vətən qarşısında xidmətləri eləcə də cəmiyyətimizdə ona olan hörmət və məhəbbət hədsizdir. Təxminən yarım əsrdir ki, Katolikoz millətin birliyinin rəmzi kimi bizi xeyirxahlıq və insanlara sevgi ilə doldurur. Öz səxavətini, əminamanlığı və müdirçülüyü ilə hamımızın böyük ümidi və dayağıdır. Bir daha patriarxımızı ad günü münasibəti ilə təbrik edirəm deyə İraq liqari başvili sosial şəbəkədə yazır. Gürcüstanın Katolikos Patriarxının 90 illik jubileyi ilə əlaqədar hökumət administrasiyasının təşkilatçılığı və baş nazirin qərarı ilə opera və balet teatrında təntənəli qala konsert keçiriləcək. Müxtəlif musiqi nömrələri, o cümlədən patriarxın yazdığı nəğmələr səsləndiriləcək. Təntənəli qala konsert saat 9-un yarısında başlayacaq və Gürcüstanın 1-ci kanalı tərəfindən canlı transmissiyası təqdim olunacaq. Rusiyanın Ukraynaya geniş miqyaslı hərbi təcavüzü davam edir. Terrorçular uduzmalıdırlar. Onların yeni hücumunun istənilən cəhdi uğursuzluğa dəuçar olmalıdır. Bu terrorçu dövlətinin son məğlubiyyəti olacaq deyə Ukrayna prezidenti Volodimir Zelenski gündəlik video müraciətində açıqlayıb. Ukrayna prezidenti Rusiyadan fərqli olaraq Ukraynanın sivil dünyanı səfərbər etdiyini bildirir. Ötən sutka ərzində Ukrayna ordusu 10 yaşayış məntəqəsi yaxınlığında rus işğalçı qüvvlərinin hücumlarını dəf edib. Ukrayna ordusunun başqərar qohunun məlumatına əsasən Rusiya ordusu Bakhmut istiqamətində hücum əməliyyatları keçirmək üçün səfərbar olunub və Avdievka, Kupyanskı və Liman istiqamətində işğalçı qüvvlərin bölmələrinin taktiki mövqeyini yaxşılaşdırmağa çalışır. Gecə rusi hərbçilər Nikopolu ağır artilleriya ilə bombalayıblar. Yaşayış evlərinə, qaz xəttinə və elektrik xəttinə ziyan dəyib. Ukrayna mediyası rus Hərbiçilərin Zaporojye vilayətinin atom elektrik stansiyasının yerləşdiyi hissəsinə zərbə endirməsi barədə məlumat yayır. Öz növbəsində Ukrayna ordusu Zaporojye istiqamətində hücum həyata keçirib. Ukrayna müdafiə qüvvələrinin həyata keçirdiyi raket hücumunun nəticəsində 250-dən çox rus hərbiçi həlak olub və yaralanıb. Ötən gün ərzində Ukrayna müdafiə qüvvələrinin təyyarələri rus hərbiçilərinin cəmləşdiyi ərazilərə 12 zərbə endirib və düşmənin Zenit raket kompleksini bombalayıb. İşqala altında olan Kırım, Sevastopol Şəhərin ətraf rayonlarında partlayış səslərinin eşidildiyi barədə məlumat yayılır. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan bu gün yanvarın 4-də Ukrayna və Rusiya prezidentləri ilə telefon danışığı aparmağı planlaşdırır. Bu barədə Türkiyə prezidentinin müşaviri İbrahim Kalın açıqlama verib. O, Ərdoğanın Ukrayna və Rusiya prezidentləri ilə hansı mövzularda danışacağını dəqiqləşdirməyib. Ərdoğan və Zelenski arasında sonuncu telefon söhbəti dekabrın 11-də baş tutub. Liderlər taxıl böhranını müzakirə ediblər. Türkiyə prezidenti ilə Putin arasında sonuncu telefon danışığı da həmçinin dekabrın 11-ində keçirilib. Almaniya mayeləşdirilmiş təbii qaz çənləri ilə dolu Amerika tankerlərini qəbul edib. Məlumatı Deutsche Welle yayır verilən məlumatda Amerika tanker cəmisinin Almaniyanın Wilhelmshaven limanında yeni tikilmiş üzən terminalda təbii qazı yenidən yükləyəcəyi deyilir. Yeni təbii qaz infrastrukturunun yaradılması boru çəmərləri vasitəsilə qaz təchizatını əvəz etmək məqsədi daşıyır. 300 metrlik üzən terminalın yenidən qazlaşdırma gücü ildə 5 milyard kubmetrdir dünyəslə Amerika investisiya planına cavab olaraq Avropada hazırlanıb strategiyasına ehtiyacımız var. Bu barədə Fransa prezidenti Emmanuel Macron açıqlayıb. O bu barədə İsveçin baş naziri Ulf Kristerssonla görüşü zamanı bəyanat verib. Macron Avropa strategiyasının Avropa sənayesini və iş yerlərini qorumalı olduğunu bildirib. Gürcüstan parlamentinin sədri Mehdut İmkanlış şəxslərin Kedeli sosial evinin və Taobataqera pansiyonatının benefisiyarlarını təbrik edib. Shalva Papuashvili sıxnaq iyunisipalitetində Mehdut İmkanlış şəxslərin Kedeli sosial evini və Snorinin Mehdut İmkanlış şəxslərin Taobataqera pansiyonatını ziyarət edib. O benefisiyarlara məişət texnikası, ilkin tələbat əşyaları və şirniyyatlar paylayıb. Parlamentin sədri ilə birlikdə parlamentin üzvləri David Sonğulaşvili və Giorgi Xelaşvili eləcə də Kreti üzrə dövlət mütəfəkkiri Giorgi Aladaşvili və yerli hakimiyyət nümayəndələri benefisiyarlarla görüşüblər. Nasir Radibregazi Adliye Evinin əməkdaşlarını yeni il münasibəti ilə təbrik edib. Adliyə evi yanvarın 3-dən 6-sı da daxil olmaqla davam edən qeyri-iş günlərində hər zamankı kimi fəaliyyət göstərir. Bundan əlavə yanvarın 3-dən etibarən Adliyə evi brendi altında 88 ictimai mərkəz fəaliyyətini davam etdirir. Dəyişiklik çərçivəsində bütün məntəqələrdə vətəndaşlara göstərilən xidmətlər bərabər səviyyəyə çatdırılıb. Belə ki, sabiq ictimai mərkəzlərdə Adliyə evində mövcud olan bütün xidmətlər tətbiq edilir və infrastruktur yenilənib. 2023-cü ildən etibarən Ədliyyə Evrim bütün Gürcüstan üzrə filiallarının sayı 117, xidmətlərin sayı isə 470-dən çox olacaq.